uzaqlar sənə aparar bu hüzünlü gecədə. Bütün üzüntüləri duman çökmüş təpələrdə qarğalar haraysalar heç qoymaz ki darıxmağa üşüyən qəbirləri. Sən ardasan, hansı yerin üstündəsən bilmirəm. Məni unutdunsa, demək dənizi də unutdun. Sən hardasan? Hansı küçə hara aparıb səni? Getmisənsə, yer üzündə səadət bitib demək. Qayıt. Qoxla gülümsəyən baharı körpələri. Bütün darıxmaqlarıma sənin adını qoydum. Qayıt. Bir yol evimizi, eşiğimizi sevindir. Qayıt, nimdaş ağrıları bir təhər et. Ovundur. Pare pare olub sinəm. Nə ola? Götür parəni. Göynəyindən tanıyıram sən vurduğun yarəni. Qollarım sənə qalxıb. Endir bu minarəni. Küləklərin islandığı yağışlarda qayıt gəl. Adam kimi sevmədik ki, bacaraq unutmağı. Gedənlər də tərk ediblər bir yolluq qayıtmağı. Heç yox imiş adamların sən bildiyin Allahı. Bədənim də yadırğıyıb, yadırğıyıb öpüb qucaqlanmağı. Qollarımı öyrədirəm indi qucaq açmağa. Görən mənə niyə bir cüt ayaq verdin ilahi? Tək ayaq da bəs edərmiş öz içimdən qaçmağa. Uzaqlar sənə aparar bu hüzünlü gecədə. Bütün üzüntüləri. Duman çökmüş təpələrdə qarğalar haraysalar. Heç qoymaz ki darıxmağa. Üşüyən qəbirləri. Sən hardasan? Hansı yerin üstündəsən? Bilmirəm.